Sizinle bu günler selamlaşan bir videoyla beraber yine karşınızda. Bu günleri bilirsiniz ki Fortnite'a tezel bir oyuncu geldi, yani kuruluş geldi. Bugün o kuruluşu alıp onunla bir almaya çalışacağız dostlar. Sizden bu videoya 150 like göndereyim. 150 like gelse mobilden Fortnite oynayacağım. Yanında Mustafa bir de Süleyman var. Onlar da hamısı buradan salamlayıram. İndi ise çok uzatmadan gelin geçek videoya. Bəli dostlar, ilk öncə biz bura düşəcəyik, sonra heykələ düşəcəyik, sonra da sığınağa düşəcəyik dostlar. Mahsənə düşəyik ən birinci. Və kuruluşu alıb, yəni ora gedib bütün görəvi tamamlayandan sonra oyundan çıxacağıq və sonra kuruluş götürüb kuruluşla birlikdə başqa bir oyuna girəcəyik dostlar. Yəni gözləməyəcəyik maç bitsin, promoy çıxacaq da oyundan. Bu videoya neçə like gəlsin? 150. Hə, 150 like. Elə hazır bura gəlmişsin, gəl mahsəni də açaq burada. Yox ki, bura gələndik, gözlə görəm. Heç də gəlmədi. Hə, çünki biz bayaq bura gəlmişdik. Gəlin bura, mahsəni açaq bir də. Gəlin bura, minən... Kuruluşu alan kimi oyundan çıxırıq, yaxşı. Bəlkə heykəlin üstünə uçmalıyıq, ona görə ola bilər. Gəldi. Hələ gəlməyib, bəlkə heykəlin üstünə çıxmalıyıq. Gəldi. Yox. Bir bax, gör. Bir dəqiqə baxıram. Niyə uça bilmirəm? Uça bilmirəm. İndi uçasın, bir dən bax. Yox, heykəlinə uça bilmirəm. Bir dən görəvlərə baxın. Hə, 1, 2 yazıb. Getdi indi ora sığınağa. 2? Hə. Gəl ora. Sığınaq deyəsək. Gözdə. Mən də düşdüm. Gəldi kuruluş. Kuruluş gəldi. Yox, çıxın oyundan, çıxın oyundan. Oyundan çıxın. Kuruluşu alıb təzdən masa girik. Bəli dostlar, indi kuruluşun görəvini bitirdik. İndi isə kuruluşu alıb təzə bir oyuna keçirik. Yes! Bəli dostlar, gördüyünüz kimi kuruluş gəldi bizə. Kuşana basırıq və kuruluşla oynayacaq. Win almağa çalışacaq dostlar bu maç. İnşallah ala bilərik. Win almaq o qədər çətin deyil. Bilirsiniz ki, keçən maç Süleymanla win almışdıq məsəl üçün. Yəni, tacla almışdıq özdə. Çox maraqlı bir videoydu. Onu da izləməsi, kartlara qoyacam, oradan gebiz deyə bilərsiniz. Bir dənə seri oluşduracam. Yəni, oynatma listesi. Ora Fortnite oynatma listesi açacam. Bundan sonra bütün Fortnite videolarımı ora açacam. Yəni, kanalda da görsənəcəyəm, oradan da girib daha baxa bilərsiniz. Abunə olun, bizə bir 1000 abunə olaq. Möhtəşəm videolar yaz. Ama ben Spider-Man qolları taxdım. Bəli dostlar, biraz internet pis ola bilər. Ona görə də, yəni, çox bilmirəm neyiniyim. Bilmirəm neyiniyim bu dəqiqə. İnterneti necə düzəldim, bilmirəm. Aha, mı gəlsin mənim yama? Hədə, məndə, yenə hamı taxdım, məndə qaldır. Hamı gəlsin. Mustafa. Mən 80-lik yenə aldım. Mən boyda sandıq da. Uy, bu məncə daha qəşəngdir. Getdi. Mən də sniper tapdım, kim istəyirsə gəlsin götürsün.
Gəlin ən çox adamlar vuruşan yerə gedək də. Mən gedirəm adamlar vuruşduğu yerə. Mən savaşa gedirəm. Bax burada savaş var. Mən getdim. Adamlar, aa, yo, buradadılar deyə gördüm. A bir bayılıb. Burada. Mən bu dəqiqə vura bilərlər bunlar. Gəldim. De gördüm. Bayıldım. Bayıldım, bayıldım. Mənimkinim. Yox. Adam var. Şobunu da öldürdük. Başka var adam. Başka adam yok. İki kilim var. De burada. Düz burada. Mən üstümə bir şey tikdi. Mən onu çox vurmuşam. Öldürdüm. Otun içində adam var. Öldürdüm. Qəşəng. Buna baxın. Niyə alandan sonra qaçırsan? Mən getdim. Mən Spider-Man torları ilə gedirəm. Mən o yekə divin yanına getdim. Mən də gəlirəm, Nasrullah. Ayrılmıyam, çünki... De, bura gedirəm mən. Mən də gedirəm ora. Gəlin bura, görün burada nə var. Əsizdə onsuz da... Fulldur da, mən bunu qırıram özüm üçün. Geri. Spider-Man'ın bu çox maraqlıdır ha. Oyunda 19 nəfər qalır. Üçü de bizik. 16 nəfər. Bir adam gəlir. Maşınla. Uzaqdan adam bayıldım. Oy, mənə vururlar, mənə vururlar. Haradadır, haradadır? Oy, divdən oldu. Kim vurdu buna? Burada nə qədər kim var? Gəldim, Nasrullah. Amma mən arxadan vururlar, mən arxadan vururlar, bir dənə kömək, kömək. Qaç, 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 ay, son anda öldü mü? Kömək bir dənə kömək, kömək Mustafa. Mən ölmüyüm. Bir dənə köməkli bunu öldü. Gəşə, mən tez qotarım, mən tez qotarım, qotarım məni. Dayanda yerində. Hə. Süleyman, sən də bir dənə qoru, sən də bir dənə qoru. Snayperlə vura bilərlər. 5 kilim var. İç, iç, iç. Vur. Vurma, vurma ya da. Ha vur. İndi vur, indi vur. Canım fulldu. Durmayın onu. Bilmirəm ama kimdir.
Adamlar var, vuruşurlar. Kimde var? Ha, bunlarla vuruşuruz. Kimde o? Dayan, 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 dayan. Birin öldü. Kömel yine vurma onlara. Kaçıyor. Bunu götür bir daha. Uduruk. Eliminated. Vim gelir. Sakin ol. Nasıl böyle de mutluyorlar. Her tane. Her tane bu oyunda şey var. Gözüme biraz mermiyi bırak. Süper mermer. Adam var. Öldürdüm, öldürdüm. Öldürmüş ama dostu bilmiyorum artık. Bunu öldürdüm. Öldü. 6 kill yaşa. Adam var. Dostu onu be. Anı anı. Öldürdüm. Win. Şu. Yes. Win aldık dostlar. Ne çekil bir daha bakalım ne çekil aldım. 7 kill aldım. 7 kill. Oy, 2 defa ses eləmişəm. 7 killdən dostlar birinci olmağa başardıq dostlar kuruluşla. Lobiya dönək. Görək nə olacaq. 7 kill aldım dostlar. Videoda 7 kill. Çox mükəmməl bir videoydu. Ya aklımda kimi də mən aldım. Gözdə görək olacaq. Heç nə. Bəli dostlar, videomuz bu qədər. Sağ olun, salamat qalın. Gələn videolarda görüşərik. Çox sağ olun videoya gəldiyiniz üçün. Sağ olun dostlar.